Deməli, Əli Kəriblik, deməli, neçə il bundan əvvəl, deməli, cəbhədə bir dənə oğlan olub. Əli Kərimli bunu elə bil ki, yaxın adam olub, üç nəfər olublar bu qrupda. Əli Kərimli bir nəfər, bir də bu oğlan. Hardan pul almaq lazımdır? Əli Kərimli bu qardaşı göndərib Karoca, 80 min birindən, 50 min birindən, başa düşdüm, pul götürüb. Kim ki pulu verməyib sonra müçərrə və bastırıb onları. Mənə o qaqaşın tanış adamı çıxıb, dostu çıxıb Karoçi. Karoçi qaqaş görüb ki, ala da oldu, ala bundan pul alıram, sabah gedir bu içəri. O birisindən pul alıram, o birisi gedir içəri Karoçi. Qaqaş cırıb aradan Karoçi. Gəlib xiyara deyib ki, Əliyə, bağışda Karoçi. Mən daha şey deyə bilmirəm də, səninə bir yol gedə bilmirəm. Daha deməyib də, neçə, yalandan fırladıb ki, ailə problemlərinə görə. Deyir Orxan, inarsan o qaqaş deyir ki, əgər mən getseydim, yəni də şey deseydim, mənə də basacaqdılar içəri. Bir də deyib ki, Əli Kərimlinin 4-5 yerdə qaraca evi, villası zadı var. Bunu gizlin saxlayır, başa düşdün. Ferması zadı var qaraca. Hansı rayonların birində. Bu karosu da ala dolanır da qaqaş, imkan verin dolansın da. Ay Rafa, ay Elmi. Niyə vurursunuz? Ay Xəyyam, niyə vurursunuz əlini? İnsan gül kimi bilet tertemiz alın tərinə zəhmətiylə pul kazanır. Qoy kazansın da ala. Ama bizce bu Əli Kərimli bu müsavatçılar, zatlar gelmesin. Bak bu köyünə müxalifə. Bunlar gelsin milletin anasını ağladıcaklar.